Biden administrasiyasının ölkənin cənub sərhədindəki Texas ştatı ilə problemləri bitmir. Mühacir böhranı fonunda məsələ getdikcə kəskinləşir. Meksika ilə sərhədə elzam olunan Amerika təmsilçimiz Nemət Tahiroğlu böhranın səbəb olduğu elə sərhəd məftillərinin yanından efirimizə qoşulubdur. Nemət, bir neçə gündür ki Texasdan xəbər verirsiniz. Vəziyyətdə bir dəyişiklik var mı? Texas ştatında Amerika Meksika sərhədinin sıfır nöqtəsindəyik. Buraya Texas Milli Qvardiyasının xüsusi icazəsi ilə daxil ola bildik. Texas qubernatoru Bidenin ştatları qorumaq üçün konstitusiya vəzifəsini yerinə yetirmədiyini əsas gətirərək Texasın Meksika ilə sərhədində qeyri-qanuni mühacirlərin ən çox istifadə etdiyi xətlər boyunca yeni tikanlı məftillər çəkir. Hazırda bu ərazidə hərəkətin sayəsində miqrant yoxdur. Qeyd edim ki, Eagle Pass şəhəri ətrafında cəmlənmiş təcrübədə məftil çəpərlər Texas Milli Qvardiyası tərəfindən Rio Grande çayı boyunca xüsusi mülkiyyətdə quraşdırılmışdı. Texas keçən il oktyabr ayında Biden administrasiyasını məhkəməyə vermişdi və bildirmişdi ki, Amerikanın gömrük və sərhəd mühafizəsi rəsmiləri əyalətin torpaq sahiblərinin icazəsi ilə strateji olaraq özəl torpaqlarda yerləşdirilmiş hasarları kəsmək, dağıtma və başqa şəkildə zədələnmək praktikasını gücləndiriblər. Sərhəd boyu naqillərinin quraşdırılması Texasa daxil olan miqrantların sayını azaltmaq üçün sərhəddə görülən bir sıra fiziki tədbirlərdən biridir. Gömrük və Sərhəd Mühafizəsi Agentliyinin tərtib etdiyi rəsmi rəqəmlərə görə ötən il sentyabr ayına qədər 1,4 milyona yaxın miqrant əraziyə qeyri-qanuni yollarla daxil olubdur. Getdikcə artan rəqəmlər Texas ştatını narahat edir. Burada ştatın dirənişi davam etməkdədir və hazırda gözlər Amerikanın Kongresinin immigrasiya qanununun hansı yöndə təşkilənməsi ilə bağlı qərarlara yönəlibdir. Texasdan çatdıracaqlarım bu qədər. Təşəkkür edirik Nemət, ətraflı məlumat üçün çox sağ olun.